10 yaşlı uşağı anasından ayırdı. Aylar sonra isə uşaq evinə qoyuldu. Rusiyada uşaq evində qalan Zəhranın taliyi necə olacaq? Əkiz qazilərimiz üçün ev tikiləcək. O evi tikən şəxs kimdir? Onlar üçün studiyaya kim gələcək? Neçə ildir qardaş qapısında övladlar büyüdü. Qızını uşaq evinə qoyan ata. Mən Matilda üçün dayana bilməzdim dedi. Matildanın atası kimdi? Özümdə güc topladım, çıxdım studiyaya. 28 il ayrılıq bitəcəkmi? Bugün saat 16'da sən axtarıram da.